Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən işsizlikdən sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsi hazırlanıb. Layihədə işsizlikdən sığorta ödənişlərinin şərtlərinin yumşaldılması və bu ödənişlərin əhatə dairəsinin genişləndirilməsi üçün təkliflər əksini tapır. Mövcud qanunvericilikdə müəssisənin ləğvi və ya işçilərin sayının ixtisar edilməsi nəticəsində əmək müqaviləsinə xitam verilmiş şəxslərə azı 3 il sığorta stajına malik olduqda işsizlikdən sığorta ödənişinin təyin olunması nəzərdə tutulur. Yeni layihədə bu müddətin 3 ildən 1 ilədək azaldılması təklif olunur. Həmçinin layihədə müddətli əmək müqaviləsinin müddətinin bitməsi əsasında əmək müqaviləsinə xitam verilmiş şəxslərə də sığorta ödənişinin təyin olunması təklifi yer alır. Qeyd edək ki, mövcud qanunvericiliyə görə əmək müqaviləsinin müddətinin bitməsinə əsasən işsizlikdən sığorta ödənişi təyin olunmur. Beləcə də işsizlikdən sığorta ödənişinin hesablanması, işsizlikdən sığorta ödənişlərinin elektron qaydada təyinatı və s. ilə bağlı təkliflər də layihədə əksini tapır. Yaxın günlərdə Azərbaycanda sahibkarlara koronavirus pandemiyasına görə güzəşli kreditlərin verilməsinə başlanılacaq. Ted.az xatırladır ki, bir neçə gün əvvəl Prezident İlham Əliyev sahibkarlığın inkişafı fondunun vəsaitlərindən istifadə üzrə yeni qaydaları təsdiqləyib. Bu qaydalara edilən dəyişikliklərin bir hissəsi fondun indiyədək ardığı güzəşli kreditlərə aiddir. Amma əsas yeniliklər koronavirusdan zərər çəkən sahibkarlara dəstək məqsədi daşıyır. Burada bir sıra ciddi yeniliklər nəzərdə tutulub ki, onların da yaxın günlərdə başlaması gözlənilir. Əsas yeniliklərdən biri martın 10-nədək kredit götürmüş sahibkarların kreditlərinin faizlərinin bir hissəsinin daha dəqiqi 10%-nin dövlət tərəfindən ödənilməsidir. Sadə desək, sahibkarlar məsələn 17% ilə kredit götürübsə, onun 10%-ni dövlət ödəyəcək. Bu güzəşli müddəti 1 ildir, yəni 1 ildən sonra sahibkar kreditini adi qaydada qaytaracaq və faizi də tam şəkildə öz ödəyəcək. Qeyd edək ki, hazırda Azərbaycan banklarında kredit əsasən annuitet qaydada ödənildiyinə görə kredit müddətinin ilk dövrlərində ödənilən məbləğdə faizlərin payı daha böyükdür. Məsələn, illik 15% dərəcə ilə 3 illik müddətdə 100 min manat kredit götürülərkən aylıq ödəniş sabit 3466 manat təşkil edir. İlk 13 ayda bu məbləğin 1250-925 manatı faizlərdir. Axırıncı 12 ayda isə yenə də 3466 manat ödəniş olduğu halda bu məbləğin 480-127 manatı faizlərin payına düşür. Sahibkarlığın inkişaf fondunun nümayəndəsi İsmail Hüseynov Ped.az bildirib ki, güzəş dövründə ödənişdə faizlərin payının az və ya çox olmasına fərq qoyulmayacaq. Faiz hissəsi nə qədərdirsə, həmin hissədə güzəşdə olunan hissə ödəniləcək. Bu o deməkdir ki, yuxarıda çəkilən misal nəzərə alanda ilk 12 ayda faiz məbləğləri 1250-925 manatdırsa, dövlətin ödəyəcəyi məbləğ aylıq 833-616 manat arasında dəyişəcək. Başqa sözlə, krediti yeni götürənlər bu güzəşdən daha çox faydalanacaqlar. Hökumət bu məqsədlə 1 milyard manata yaxın vəsait nəzərə tutub. Hazırda bu güzəşdə bağlı son tamamlama işləri gedir və sahibkarlar bu güzəşdə almaq üçün kredit götürdükləri banklara müraciət edəcəklər. İş adamları üçün yeni başlayacaq ikinci mühüm yenilik isə yeni kreditlərin verilməsidir. Nazirlər Kabinetinin təsdiqlədiyi tədbirlər planında sahibkarlara güzəşli şərtlərlə 500 milyon manat kredit ayrılacağı bildirilmişdi. İndi həmin vəsaitin ayrılmasına hazırlıq işləri bitib. Bu kreditlər bankların vəsaiti hesabına veriləcək, banklarda kifayət qədər vəsait var, son məlumata görə 9 milyard manat izafi likviditlik mövcuddur. Dövlət isə bu kreditlərin cəlb edici olmasına dəstək verəcək. Kreditlər maksimum 15% ilə və maksimum 3 illik müddətə veriləcək. Bu faizlərin yarısını, yəni 7,5%-ni dövlət ödəyəcək. Bundan başqa həmin kreditlərin 60%-nə dövlət təminat verəcək. Bu o deməkdir ki, sahibkarlar məsələn 100 min manatı 3 illik müddətə illik 15% ilə götürürsə, onun aylıq ödənişi 3466 manat deyil, 3110 manat olacaq və sonda banka 24800 manat deyil, 12 min manat artıq ödəniş edəcək. Digər yenilik odur ki, bu krediti götürmək üçün sahibkarlar 100 min üçün deyil, uzağı 40 min manat üçün girov təqdim etməli olacaq. Bu da həm sahibkarların işini asanlaşdıracaq, həm də bankların risklərini azaldacaq. Ola bilər ki, dövlətin 60%-lik zəmanətindən sonra banklar kreditin qalan 40%-lik hissəsi üçün ümumiyyətlə kredit tələb etməsinlər. Çünki ortada dövlət zəmanəti var deyə İsmail Hüseynov bildirib. Onun sözlərinə görə bu kreditlər götürmək üçün müraciətlərə yaxın günlərdə start veriləcək. Hazırda bununla bağlı fondda elektron sistem yaradılır. Həmin sistem vasitəsilə sahibkar eyni vaxtda həm banka, həm də fonda müraciət edəcək.
Fond nümayəndəsi bildirir ki, bu güzəştlərin illik 15% ilə verilən kreditlərə aid olması bankları məcbur edəcək ki, onlar da kreditləri həmin faizlə versinlər. Tutaq ki, bankın seçimi var, kreditdə 15% və ya 16% ilə vermək üçün təbii ki, onlar 15% ilə ayırmağa üstünlük verəcəklər. Çünki bu halda həm kreditdə dövlət zəmanəti var, həm də faizlərin bir ilk hissəsini dövlət ödəyir. Deməli, bu kreditdə ödəmək sahibkar üçün daha asan olacaq deyə fond nümayəndəsi bildirib. Azərbaycanda 491 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb, 283 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Bu barədə Qafqaz İnfoya Nazirlər Kabineti yanında operativ qərargahda məlumat verilib. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış, 6 nəfər vəfat edib. Hazırki dövrədək ölkəmizdə 12729 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 6799 nəfər müalicə olaraq sağalıb, 154 nəfər vəfat edib, 5776 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bugün 4947 koronavirus testi aparılıb. Bakıda taksi fəaliyyəti ilə məşğul olan şəxslərin diqqətinə çatdırırıq ki, fərqlənmə nişanının yalnız hüquqi şəxslərə təqdim edilir. Məqsəd sərt karantin rejimində taksi xidməti adı altında sərbəst hərəkət imkanı məqsədi ilə sui-istifadə hallarının qarşısının alınmasıdır. Fer.az xəbər verir ki, bu barədə Bakı Nəqliyyat Agentliyinin açıqlamasında bildirilir. Məlumatda həmçinin deyilir ki, ictimai nəqliyyatda koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişə uyğun olaraq minik avtomobilində şəffaf arı kəsmə quraşdırılması mütləqdir. Arı kəsmə quraşdırılmayan avtomobillərə fərqlənmə nişanı verilməyəcək. Həmçinin Nazirlər Kabinetinin 4 mart 2019-cu il tarixli qərarına əsasən Bakı şəhərinin inzibati ərazisində sərnişin daşımalarını yerinə yetirən taksi, minik avtomobilləri onlar üçün irəli sürülən standartlara və normativlərə uyğun olmalıdır. Pandemiya səbəbiylə evə qapandığımız və təcrid edildiyimiz bu dövrün tibblə yanaşı ikinci ən çox bəhs edilən mövzusu təhsildir. İlin 9 ayı hər səhər hazırlanıb məktəbə, universitetə getmək ən güclü vərdişlərimizdən biriymiş. Mart ayında 185 ölkədə məktəblər tamamilə qapatıldı və 1,6 milyard şagird ənənəvi dərslərindən kənarda qaldı. Bununla da həyatımızın normal hər zamanki kimi getməyəcəyini anladıq. Koronavirusun tibb, iqtisadiyyat və siyasət kimi sahələrə necə təsir edəcəyi müzakirə olunur. Dünya iqtisadiyyatı 1929-cu ildən sonraki ən böyük böhranını yaşaya bilər. Avstraliyalı yazıcı Stefan Zweig Dünənin Dünyası adlı avtobiografiyasında keçən əsrdə təhsil başlıqlı bölüm yer alıb. Bu hissədə 1800-cü illərin sonundakı təhsil həyatından bəhs edilir. Məktəbdə saatlar çox bəsit şəkildə bəssüz keçirdi. Buradakı sərt sistem bizi əsəbləşdirirdi. Məktəblər makina kimi soyuq şagird yetişdirirdi. Biz dərsimizi öyrənirdik və imtahan verirdik. 8 il müddətində heç kim bizim nə öyrənmək istədiyimizi soruşmadı. 4 və ya 5 saatlıq partaların üstündə oturub belimiz əyildikdən sonra 10 dəqiqəlik fasilə verilirdi. Bizim təmiz havaya və hərəkət etməyə ehtiyacımız vardı. Avstriyanın bütün dövlət idarələrində olduğu kimi sinifimizdə də o çift qoxusunu unutmuram. Məktəbin sosial cəhətdən nə dərəcədə önəmli olduğunu pandemiya dövründə daha yaxşı anladıq. Koronavirusun bizə öyrətdiyi əsas məsələlərdən biri internetdən faydalı işlər üçün istifadənin vacibliyi oldu. Həyatımızda Zoom adlı platforma daxil oldu. Hər gün 300 milyona yaxın insan bundan istifadə edir. Həm işlərimizi, həm də təhsilimizi uzaqdan idarələr nə qədər asanlaşdıra biləcəyimizi öyrəndik. Lakin belə həqiqət də var ki, internetsizlik hər kəsin eyni qaydada təhsil almasına mane olur. Əvvəlcə necə bir dünyada yaşamaq istədiyimizə qərar verməliyik, sonra bu dünyanı quracaq təhsil sisteminin necə olması gərəkdiyinə. Məktəbi təkcə bir öyrənmə mərkəzi olaraq görməkdən əl çəkilməlidir. Şagirdlər məktəbdə dostlar qazanır, oyunlar oynayır, hərəkət edirlər. Bunlar dərsdə başa salınan şeylər deyil. Ay millət, ay vətəndaş, incisən də, inciməsən də vəziyyət kritikdir, vahiməlidir, xəstəlik sürətlə yayılır. Artıq səhiyyə sistemimiz də yüklənib. İstirahətinizi unudun, evinizə qapanın, əlahiddə işiniz yoxdursa rayonlara üst tutmayın.
Rayona 20-25 günlük qalmaq məqsədi ilə gedirsinizsə bunu edin. Ancaq 1-2 günün istirahat üçün valla billah həyatınızı, həyatımızı risk atmağa dəyməz. Pravda.az-ın xəbərinə görə bunu Milli Məclisin deputatı Fazil Mustafa deyib. Bu millət heç vaxt öz faydasını olanı vaxtında görmədi, bilmədi, dönüb sonradan hamınız və hamımız peşmançılıq yaşayacaq. Qaydalara əməl etməyənlərin bədəlini artıq məsuliyyətli vətəndaşlar ödəməyə başlayıb. Kənarda yola, yeməyə xərclədiyiniz vəsaiti azuqə alıb 14 günlük karantində vəziyyətdən çıxmağa çalışın. İmkanınız daha artıqdırsa, imkanı aşağı olan qohumunuza, qonşunuza, dostunuza da azuqə ehtiyatı yaratmaqda yardım edin. Çevrəmizdə xəstələnən dostlarımızın ailələri pis durumda, təcili yardım artıq bu işi qaldıra bilmir, deyə Fazil Mustafa qeyd edib.